Azərbaycanın quru sərhədlərinin açılması ilə bağlı dəfələrlə təkliflər irəli sürülsə də rəsmi qurumlar hələ gözləməyə məsləhət görür. Əvvəlcə pandemiya təhlükəsi səbəbindən sərhədlərin bağlı qaldığı deyilsə də, indi təhlükəsizlik məsələləri daha çox diqqəti cəlb edir. Bu barədə Mediaposta millət vəkili Vahid Əhmədov açıqlama verib. Sərhədlərin açılması ilə əlaqədar bizə də müraciətlər çoxdur. Mən misal üçün bir millət vəkili olaraq, Azərbaycan vətəndaşı olaraq sərhədlərin açılmasının tərəfdarıyam. Çünki sərhədlərin açılmaması bizim bir sıra əhali üçün ciddi problemə yaradır. Xəstəsi olan var, müəyyən xeyir-şər işlərə gəlib getmək istəyənlər var. O insanlar faktiki olaraq gəlib gedə bilmir. Əsas da söhbət Rusiya-Azərbaycan sərhədi, bir də ki, Gürcüstanla və İranla olan sərhəddən söhbət gedir. Amma burada hökumət də müəyyən arqument irəli sürür ki, dövlətin təhlükəsizliyini təmin etmək üçün bu sərhədlərin hələlik bağlanması, bağlı saxlanması vacibdir. Burada nəyi deyirəm mən? Misal ki, İranla Azərbaycan arasında olan son dərəcə gərgin münasibətlər, Qarabağın özündə yaranan problemlər, yəni Qarabağda yaranan problemlər də birbaşa Rusiya ilə bağlı olan problemlərdir. Rusiya-Ukrayna müharibəsi və s. belə məsələlər var ki, dövlətin təhlükəsizliyi ön plana çıxır. Amma mən bir neçə dəfə demişəm, sərhədləri açmaq lazımdır. Və orada xüsusi rejim tətbiq etmək olar. Elə bir rejim ki, biz də qeyd edirlər ki, misal ki, insan sağlamlıqla əlaqədar, bu koronavirus var, bundan sonra indi başqa bir qriplə əlaqədar virus peyda oldu, kifayət qədər ciddi xəstəliklər var və s. Yoxlamalar aparır və müəyyən tələbatı olan insanları buraxmaq imkanı yaratmaq olar. Amma mən hesab edirəm ki, keçdiyiz onsuz da bu proses öz həllini tapacaq. Sərhədlər yaxın ki, yaxın zamanlarda açılması labid olacaq.